Tanınmış xanəndə Cəmal Dadaşov vəfat edib. Yaxınların Kültaza verdiyi məlumata görə tanınmış xanəndənin heç bir xəstəliyi olmayıb. Gecə ailəsi doğmaları ilə birgə olub, yatmaq üçün otağına keçərkən qəfil yıxılıb və dünyasını dəyişib. Qeyd edək ki, Cəmal Dadaşov 1950-ci ildə Şamaxı rayonunun Şıxzərli kəndində anadan olub. Asəf Zeynallı adına musiqi məktəbini bitirib. Uzun illər Qobustan rayon musiqi məktəbində muğam dərsi keçib. Bir çox gənc xanəndənin o cümlədən muğam müsabiqəsi 2007-nin laureti Abgül Mirzəliyevin ustadıdır. Dadaşovun oğlu tanınmış qarmon ifaçısı Nazim Dadaşov 2016-cı il 19 iyulda ağır qəza nəticəsində dünyasını dəyişmişdi. Allah rəhmət eləsin.